Pirallahı rayonu Gürgən qəsəbəsində yaşayan sakinlərin üzləşdiyi problemindən danışacağıq. Məsələ burasındadır ki, uzun illərdir suya həsrət qalan suvarma kanalına suyun verilməsinə başlanıb. Nəticədə problemlər üzə çıxmağa başlayıb. Ətraflı sujetdə. Düzü burada həyət çoxdan var. Sadəcə o kanalı sonradan bağladılar. 9-10 ildən sonra təzədən açıblar. Sadəcə belə deyim, düzü burada qanunun şəkildə evzal var da, həyət var. Yəni hər bir sənədə var həyət, çıxarışlıdır. Bura Pirallahı rayon Gürcən qəsəbəsidir. Əraziyə çəkiləcək yeni su kanalının həyətindən keçmə ehtimalı Elmar Quliyevi təşvişə salıb. O evinin söküləcəyindən narahatdır. Elmar Quliyev illərdir Abşeron suvarma kanalının Gürcən qəsəbəsindən keçən hissəsinə yaxın ərazidə yaşayır. Pirallahı rayon icra hakimiyyətindən bildirildi ki, vətəndaşın narahatlığına əsas yoxdur. Qəsəbədə heç kimin evi sökülməyəcək. Vətəndaşlara məxsus hər hansısa bir özəl mülkiyyətdə olan əmlakın sökülməsi müzakirə mövzusu deyil. Aydın məsələdir ki, bunun üçün aidiyyatı qurumların qərarı lazımdır. Və o qərar olmadığı müddətdə heç bir söküntü işindən söz gedə bilməz. Su kanalı 10 ildən çoxdur işlək vəziyyətdə olmayıb. Bu yay kanala su verilməsinə başlanıb. Nəticədə kanal boyu tullantıları su qəsəbəyə qədər gətirib çıxarıb. Bu da ətrafda antisanitar vəziyyət yaradıb. Kanal doludur, o da ki, zirzibil gəlir, nə varsa hamısı yığışır ora. Ona görə də o da problem yaradacaq. Bu ətrafda yaşayan sakinlər artıq uzun müddətdir ki, evlərinin bir addımlığından keçən bu suvarma kanalının yaratdığı problemdən əziyyət çəkirlər. Bəs görəsən, bu kanalın təmizlənməsinə cavabdeh olan kimlərdir? Pirallahı rayon Mənzil Kommunal Təsərrüfat Birliyindən bildirildi ki, daxili gücləri hesabına kanalın bir hissəsində təmizlik işləri aparılıb. Gün ərzində Abşeron Suvarma Sistemləri İdarəsinin xüsusi texnikaları da əraziyə cəlb ediləcək və kanaldakı məişət tullantıları sabaha dək təmizlənəcək. Abşeron Suvarma Sistemləri İdarəsindən isə dedilər ki, su kanalının mühafizə zolağına müdaxilələr edilərək qanunsuz hasarlar çəkilib. Həmin hasarlar sökülməlidir. Əhməd Məmmədov, Mirrəsul Cəfərov, ATV Xəbər.